Ramazan ayının necə təyin olunması? Hər ikisi təzə ayın görsənməsi ilə təyin olunur. Təzə ay görünübsə, Ramazan orucuna başlayırsan, sonra Şəvval ayı göründükdə Ramazanı orucu bitirirsən. Peyğəmbər s.ə.v. deyir ki, Sumu li ru'yətihi və aftaru li ru'yətihi. Ayı gördükdə orucu tutun, həmçinin ayı gördükdə orucu bitirin. Sonunda da deyir, فَاِنْ غُمَّ عَلَيْكُمْ فَاَكْمُلُوا سَلَسِينَ يَوْمًا. Əgər aydın olmasa sonunda, ay görünüb görünməyib, o zaman 30-cu günü tamamlayarsınız. Hərdən bir bu barədə ixtilaf düşür. Bəzilər deyir ki, filan yerdə ay görsənib, filan yerdə görsənməyib. Lakin buna aid və dəlil hədis var. Rasulullah s.ə.v. deyir ki, cəmaatla tutun, cəmaatla da bitirin. Cəmaatla orucu tutun, harada yaşayırsan, oranın cəmaati ilə tutursan, oranın cəmaati ilə də orucu bitirirsən. Tutaq ki, başqa bir şəhərdə orucu başlamışsan, gəlmişsən bura. Bu şəhərdə orucu bir gün gec başlayıblar. Çünki ayı bir gün gec görüblər. O şəhərdə tutduğun orucla gəlib burada tutduğun orucu tamamladıqda artıq 31 olur. 31 gündə qəmər təqvimi ilə ay yoxdur. Ya 29, ya 30. Lakin Peyğəmbər s.ə.v-in bu əmrinə görə cəmaatla başlayıb, cəmaatla bitirməlisən. O yerdə cəmaatla başladın, bu yerdə də cəmaatla bitirirsən. Cəmaata müxalif olmursan. Sonra Ramazandan əvvəl oruç tutmaq. Şaban ayında. Ramazandan 2-3 gün əvvəl dalbadal oruç tutub, sonra onu Ramazana birləşdirmək. Bunu Peyğəmbər s.ə.v qadağan edib. Əgər sənin adətindir 1-ci, 4-cü günlər oruç tutmaq, 1-ci, 4-cü günlər oruç tutursan, axırıncı günə düşsə də belə, adətindən deyilsə, Ramazana görə məşq edirsən və ya hansısa bir zəif dəlilə əsaslanaraq bunu edirsənsə, bu sünnəyə ziddir. Belə şey etmək olmaz. Sonra həmsini bilməlisiniz ki, fərq var. Buludlu havada ayı görməməklə şəkk arasında fərq var. Şəkk elədiyin günü tutmamalısan. Məsələn, şəkk edirsən ki, bugün Ramazan daxil olub yoxsa yox, və yaxud Ramazan ayı bitib yoxsa yox, o şəkk etdiyin günü tutmamalısan. Şək şeytandan olur. Amma aydın olmasa, buludlu hava olsa, buna görə ayın görsənmə ehtimalı az olsa, o günü tutursan. Ki birdən ola bilsin ay çıxıb, ay çıxmayıb. Yəqinləşdirməmsən ayın çıxdığını. Ehtiyat üçün tutursan. Peyğəmbər s.ə.v. bunu ehtiyat üçün əmr edib. Ay çıxsa, həmən gün sənin üçün sünnə orucu sayılacaq. Çıxmasa da fərz, sən heç nə itirmirsən. Hər iki halda savab qazanırsan. Müəllif burada çox gözəl bir məsələni izah edir. Deyir ki, ola bilər ki, müəyyən bir sahabədən hər hansı bir hökum gəlsin. Amma sən baxmalısan ki, başqa sahabələr o məsələdə hansı mövqədə olub, hansı rəyi dəstəkləyib. Ola bilsin ki, bir sahabə həddindən artıq çox sərt olub, digər sahabələr isə yox. Və izah edir, bir misal çəkir. Deyir, iki sahabəni misal gətirirəm. Abdullah ibn Umar radiyallahu anhümə və Abdullah ibn Abbas. Deyir, Abdullah ibn Umar radiyallahu anhümə bir çox məsələlərdə çox sərt idi. Həddindən artıq Peyğəmbər s.ə.v-in hər bir etdiyi əməli edərdi. Hər bir şeyi yerinə yetirərdi. Məsələn, dəstəmaz aldıqda hətta gözünün içini də yuyardı. Halbuki belə bir şey gəlməyib. Həddindən artıq çox diqqətli olduğuna görə belə edərdi. Və
veyahut hayat yoldaşını öptükten sonra dəstəmaz alardı. Peygamber sallallahu aleyhi ve sellemden ne kadar hadisler gelip Ayşe radiyallahu anh'ını öpüp namaz bulup vesaire. Dəstəmaz aldıqda hamısının kulakları için ayrı su götürerdi. Yani başa məhsəkdikdən sonra bazı kardeşler de gelip sual verir ki başla kulak için ayrı-ayrı su götürməliyik, yani suyu təzələməliyik. Cevab budur ki Peygamber sallallahu aleyhi ve sellem bir dəfə əlini isladıb həm başına, həm kulağına məhsəkib. İki dəfə çəkmək əlavə şeydir. Demir ki bidətdir, bunu da sahabe edib artık. Amma Peygamber sallallahu aleyhi ve sellem etməyib. O təmiz, daha təmiz olmaq üçün bunu edib. Təyəmmüm aldıqda bir dəfə torpağa vurub üzünə və əlinə çəkmək kifayətdir. Lakin İbn Umar radiyallahu anhümə bir dəfə torpağa vurub üzünə, ikinci dəfə vurub əlinə çəkərdi. Bu da onun iştihadı idi. Daha dəqiq ibadəti yerinə yetirmək üçün belə edirdi. Amma Peyğəmbər s.ə.v-dən belə bir şey varid olmayıb. Sonra Ramazan bitdikdə əgər kimisə və yaxud bir cəmaat bayram namazını qılmayıbsa və bayram namazının vaxtı keçibsə, səhərsi gün bayram namazını qıla bilər. Bu deməkdir ki bayram namazı üçün müəyyən vaxt Peyğəmbər sallallahu aleyhi ve sellem təyin edib, o vaxt bitdikdən sonra bayram namazının qəzasını qılmaq lazım deyil. Həmən gün. Səhərsi gün qılmaq isə həmən vaxt caizdir. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem orucu tez açmağı və səhuru, səhər yeməyini, gec yeməyi bizə öyrədib. Bu sünnədəndir ki orucu tez açasan azan verilən kimi ya xurma ilə, xurma olmadıqda su ilə, səhuru isə gecikdirəsən. Gecikdirmək də fəcr namazına qədərdir. Fəcr namazına bir 15-20 dəqiqə qalmış vaxta qədər gecikdirirsən. Bəziləri lap fəcr namazında yeməyə başlayır, sonra gəlib sual verirlər. Yeməyi bitirdikdə 5 dəqiqə keçdi, 10 dəqiqə keçdi. Halbuki bütün gecə onların ixtiyarına verilib. Yarım saat tez qalxıb yeyə bilər və bu sualları verməyə bilər. Amma özləri üçün problem yaradırlar. Sonra bəzi dualar kitabında, zikir kitablarında İftar zamanı olan dualardan bu duaya rast gələ bilərsiniz. Allahümme leke sunt ve alâ rizqike aftart fe teqabbel minni inneke ente semiul alim. Bu rivayet zayıfdır. Belki de uydurmadır. Çünkü rivayetin senedinde Harun ibni Ammara zayıfdır. Bazıları da diyor ki yalancı hadisleri rədd olunur. Ümumən iftara biraz qalmış, istədiyin duanı edə bilərsən. Müəyyən bir duanı xüsusiləşdirib daim etmək vacib deyil. Çünki o vaxt dua qəbul olunur. Gün batabatda dua qəbul olunur. İstədiyin duanı etsən, Allah sənin duanı qəbul edər. Mübahisə düşdükdə orucluyken, əgər fərz orucunu tutursunuzsa, deyirsən ki, mən oruc tutmuşam və o adama baş qoşmursan, sənə sataşsa belə, artıq əski söz desə, mənə baş qoşmursan, orucunu bitirdikdən sonra danışarıq. Amma nafilə orucu tutduqda heç nə demirsən, demirsən ki, mən orucam. Kiriyə gəlməsin. Çünki fərz orucu hamıya məlumdur ki, bu vaxt fərz orucu tuturlar müsəlmanlar və buna görə də oruc vaxtı mübahisə etmək istəmir, dava etmək istəmir. Orucu bitirdikdən sonra gələrsən danışarıq. Tamamilə onu qabağından qaçmaq da düzgün deyil.
Bunu bir neçə dəfə mən izah etmişəm. Ya bir müsəlman necə yaşamalıdır? Necə münasibətdə olmalıdır? Allahın qarşısında müsəlman zəlil olmalıdır. Qul səcdə etməklə, qorxmaqla və s. Müsəlman qardaşlarının yanında təvəzzökar olmalıdır. Lakin kafirlərin, müşriklərin, fasiqlərin, İslam'a alçaq gözlə baxanların yanında isə qürurlu olmalıdır, mərd olmalıdır. Onlara göstərməlidir ki, mən Allah yanında səndən də üstünəm. Allah məni ona itaat etdiyim üçün səndən daha çox sevir. Səninlə isə heyvan arasında heç bir fərq yoxdur. O da yeyir, içir, yatır, sən də yeyib, içib, yatırsan. Allah subhanahu teala Quranda onları misal çəkir, deyir, onlar heyvan kimidir, heyvandan da pisdirlər. Çünki Allahı unudublar. Yalnız onların arasında olan elm sahibləri biraz fərqlənir. Onlar heyvan kimi deyirlər. Onlar öz ağlını istifadə edir. Bəziləri xeyirxah işlərdə, bəziləri də fəsad törətməkdə. Amma ağlını tam istifadə etməyən, ağılsız, fikirləşmədən neysə edən, heyvanla onun arasında heç bir fərq yoxdur. Bunu Quran-ı Kerimdə Allah subhanahu teala çox gözəl izah edir. Sonra bayaq dedim ki, səfərdəykən orucu pozmaq olar, sonra o qazanı tutmaq olar, həmçinin müharibədə olduqda da oruc tutmamaq olar. Sonraki günlərdə qazasını tutarsan. Peyğəmbər s.ə.v hansı müharibədə olubsa o müharibədə orucu əmr edib ki, sahabələr açsın, oruc tutmasınlar. Sonraki günlərdə onun qəzasını tutsunlar. Və iki müharibədə oruc vaxtına düşüb, Bədir, Bədirdə Məkkənin fəthi. Hər ikisində də Peyğəmbər s.ə.v sahabələrə əmr edib ki, orucu tutmasınlar. Və həmçinin indi əskərliyi olan qardaşlar, əgər onlar üçün çətindir, ora-bura qaçır, posta göndərirlər və s. çətinliklərlə üzləşirlərsə, eybi yox. Əskərliyi çəkib bitirdikdən sonra həmən tutmadığı orucun qəzasını tutar. Amma bəziləri belə fikirləşir ki, rüxsət verilibsə, istənilən halda orucu tutmayın. Yerlər müxtəlifdir. Bir-birindən fərqlənir. Kimisinin əskərliyi çətindirsə, kimisininki asan ola bilər. Hər bir şəraiti ola bilər. Namaz qılmaq üçün də, oruc tutmaq üçün də. Həmin şəxs Allahdan qorxub namazını da qılmalıdır, orucunu da tutmalıdır. Sonra orucu pozmaq üçün, yəni səfər üçün heç bir məsafə təyin olunmayıb, məhdudlaşdırılmayıb. Yəni Peyğəmbər s.ə.v deməyib ki, 20 kilometr o yana orucu poza bilərsən. Hara ki səfər deyilir, el arasında, hara ki səfər sayılır, ora getdikdə orucunu poza bilərsən, tutmaya bilərsən. Sonra bu suallar da tez-tez olunur qardaşlar tərəfindən. Axşam niyyət edirsən ki, səhər durub oruc tutacam. Ramazanın fərz orucunu. Səhər oyandıqda görürsən ki, qüsl etməyə məcbursan, cənabat halındasan və fikirləşirsən ki, bəziləri fikirləşir ki, artıq oruc tutmaq lazım deyil. Cənabat halında olmağın, qüsl etməyin oruca heç bir dəxli yoxdur. Oruc tamam başqa şeydir, bu tamam başqa şey. Orucunu tutur, namaz qılmaq üçün isə, bəli, qüsl etməlidir. Çünki namaz yalnız pak insandan qəbul olunur. Oruc, zikir və s. bunlar cənabat halında da qəbul olunur, dəstəmazsız halda da. Vacib deyil dəstəmaz olasan, qüsl edəsən.
rastlamazsız bir sürü zikir de edebilirsen, orucu da tutabilirsen, zekat da verebilirsen, sadaka da verebilirsen vesaire ibadet növlerini edebilirsen. Sonra bayağı dedim ki hayat yoldaşını öpmek orucu pozmur. Lakin bazı kardeşler, Allah onlara hidayet versin, oruc başlandıqda evden çıkıp gelir, başka yerlerde kalır. Birden hayat yoldaşıma bakaram, toxunaram. Ve bazıları da əksinə hayat yoldaşını aparıp gelir, atası evine bir aylık. Ki birden bakaram, toxunaram, orucun pozlar. Ama ta orucu pozan bir amil baş verməyincə oruc pozulmur. İstənilən şeyi edə bilər. Orucu pozmadan öz orucu pozan şeylər var. O pozan şeylərdən birini etməsə oruc pozulmur. Həyat yoldaşını aparıb atası evinə qoyur. Ona marşrutkada, metroda, bayırda, küçədə gündə neçəsini görür. Neçəsinə də bəlkə baxır. Həmçinin əgər oruc vaxtı bilmədən yeyib içərsinizsə, həmçinin cinsi əlaqədə olarsınızsa, bu sizin orucunuzu pozmaz. Bilmədiyiniz şeyə görə Allah sizi bağışlayır. Hətta bir rəvayətdə gəlib ki, bilməyib yeyib içərsinizsə, bilin ki Allahdır sizi yedirdi biçirdən. Yəni Allahın qədəri ilə sən yeyib içmişsən. Öz ixtiyarınla yox. Öz ixtiyarınla, öz istəyinlə bunu etsəydin, orucun pozulardı. Sonra orucu pozduqda əgər yemək, içmək və s. bütün pozan şeylərlə orucu pozarsansa yalnız bir gün qəzasını tutursan. Qəsdən belə-belə pozarsansa tövbə də etməlisən. Bu yeganə bir şeydir ki, cinsi əlaqə, onunla orucu pozarsansa əvvəla tövbə edirsən. İkincisi, həmən günün qəzasını tutursan. Üçüncüsü də bundan əlavə, bir gün qəza tutmaqdan əlavə, kəffarə də ödəməlisən. Kəffarə də üç şeydən biridir. Qul azad etmək, bu dəqiqə yoxdur. 60 gün oruc dalbadal tutmaq, bunu da heç kəs buna taqəti çatmaz, mən əminəm. Və yerdə qalır 60 kasıbı yedizdirmək. Deməli, bunu edən bir gün qəzanı tutmalı və 60 kasıbı yedizdirməlidir ki, Allah onun günahını bağışlasın. Sonra dişləri misvakla təmizləmək və ya diş pastası ilə təmizləmək caizdir. Sürmə çəkmək, bu da caizdir. Qan aldırmaq məsələsi ixtilaflı məsələdir. Hər iki tərəf çox qüvvətli dəlillər gətirir. Hər ikisi də Buxarı və Müslümdədir. Pozur deyənlər də, pozmur deyənlər də. Və son nəticə budur ki, ehtiyat üçün aldırma. Ehtiyat üçün qan aldırma. Və bununla da o ixtilafdan çıxır.